Kırmızı Deniz'e Gelirler dünyasının Kırmızı nasıl Deniz'e, tokuşma kaçırılan bir yana zamanı. Kırmızı Deniz'e. İş oldu ki, faziyesinin en büyük tercihi oldu ki, külliyatı da özüyle batıp. Bu elimizde kalan çok az bir hissedir. Doğru. Külliyatı da O zaman yanında olur. hiçbir yani çap yani el Yoksa ben yazmaları el olur, çapa yazmaları o kim? Ha, o gitmeyen çok şekilde tersi. olur. O şekilde Herhalde olur. onu yakından tanıyan fikir dostu Səbur Sabur Təxəllüslü ha. biri O bir onun güzel söz değil o lövhə şeyinde. isar edib, Deyir bəli. ki, o Misra Hamşet. Deyir, razi dostların kisesinden kızıl kimi getdi. Yani kızıl insan için ne kadar kıymetli olan cibinde sağlı bana benim kızılım Bəli. var. Hem bir hele bir ki bir kızıl sağlık itirdik. Hele bir kıymetli bir füzud idi o razi. Çok da Bəli. istedatlıydı. Yani. Əlbəttə bu ümumiyyətlə belə deyək də Hacı Əbülhəsən Racı poeziyası doğrudan da o qədər dərindir ki, mənə gəlir ki bir verişə sığmaz, bir buraxılışa sığmaz. Bunu saatlarla, günlərlə bu mövzu ətrafında fikir mübadiləsi etmək olar. Aqil müəllim, amma yekun olaraq bir balaca istəsək də proqramımızın axır dəqiqələrinə yaxınlaşırıq. Bir yekun olaraq bu mövzu ilə bağlı, bu poeziyə ilə bağlı fikrinizi eşitsək maraqlı olardı. Ümumən Yekun poeziyada. olaraq, bəli, hə, Racı poeziyasına gedirsə söhbət. Amma onun varisi olmayıb da, eləmi müəllim? Yəni, Onun varisinin ölüm olub tarixi olmamağı də bir barizində heç balaca. bir Neçə il ömür məlumat yox. yaşadı? Bax, o da bizə 45 bəllidir. yıl ancaq olub. Hələ. 45 40 il, ile hə? 45 arasında Çünki olub. 1837-ci Bəli, ildə, bəli, bəli, bəli. 76-cı ildə Bəli, münasibə belə bəli, bir... bəli. Az yaşayıb o. Varisi haqqında da... Amma onun bir gözəl mənəvi varisi olub. O da onun bacısı oğlu olub. Adına deyərlər Hacı Rıza Sərraf. Vallah billah, vallah billah. O, bəlkə vaxtı ikən Hasansə bir ona görərsiniz necə usta. Onun bacısı oğlu olub. Razi onun dayısı olub. Bəlkə Razidən də artıq yalan olmasın şair olub. Hacı Rıza Sərraf. Bunlar Təbrizlidirlər ikisi də. Aydındır. Ha. Onu belə çıxır ki, yəni o vəfatı doğrudan da çox qəribə olduğundan onun qəbri də yəqin ki, yoxdur da. Yox, onu da onu Yəni bilmirəm. bugün Bəlkə, onu anmaq istəyənlər bilmirəm. onun belə deyək də Məlum olmaz. az Heç o barədə sayda məlumat da nəşr yox. olunmuş kitablarını tutmaq Bəli, olar. bəli. Aqil müəllim, ən çox sevdiyiniz bəlkə onun qəzəllərindən birini yenə sizin dilinizdə eşidək. Bəlkə ata-bala bir qarşılıqlı bir dəyişmə də eləyək və proqramımızı yekunlaşdırıq. Hər halda çox sağ olun deyirik. Çox sağ olun ki, gəldiniz. Bugünkü mövzunu sizinlə bölüşdük. Əziz tamaşaçılar, əziz dinləyicilərimiz, doğrudan da ədəbiyyat millətin bədii simasıdır. Biz bugün bu simalardan biri haqqında, Hacı Əbülhəsən Racı haqqında danışdıq. 19-cu əsrdə yaşayıb yaratmış şairimiz idi o. Hər halda unudulmamaq, yaşamaq da o bugün bizimlə yenə də yaşayır. Çünki klassik Azərbaycan poeziyasının çox varisləri olub, onlardan da biri Raci idi. Biz yenə də sonda Racinin bir poeziya nümunəsini dinləyək, dəyərli qonaqlarımız sayəsində və sizə sağ olun deyirik, özümüzə də salamat olmaq arzuluyoruq. Həmişə poeziyanın içində olmağı arzuluyoruq. Çünki poeziya qədər insanı saflaşdıran, durlaşdıran, inanın ki, ikinci bir aləm yoxdur. Buyurun. Başın üstə zülfüqarə yeri vuranda qeybət hükümradəyəm zülfüqarə yeri quru yer üstə quru yer üstə qoyma qədəm minnətin çəkirəyəm göz üstə qoy qədəmin yarı mahi para yeri ay dağdı mı Sana kurban rakibiden gizlin Gedem de ben sana kurban rakibiden gizlin Dağınca gelmeyine bari et işare yeri Alıp canım
şeker, yakinim olan yar olup sana yarım. Ölünse geçmeyeceğim sineden bu yara yerim. Tağanı bülbülü gömer, bir cahavr ile güle bak. Bu işte yoktu dahi, bir cah istihara yeri. Revadım, revadım, hasret rüksanın ile dön dersin. Silişi al ile mi? Bu razı lale zara yere ay dadı bir dağdaman. Ey diye sağ den yari özüme ram eledim. Ey diye sağ den yari özüme ram eledim. Halkı bir bayram eder. Ben iki bayram eledim, aman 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 ya. Canım aman ya. Götür dünyası dəzilərimiz. Biz oxuya oxuya, öyrənə öyrənə, görə görə o dünyanı yaradırıq. Könül dünyamızı.